Salam dəyərli dinləyicilər, bir-birindən maraqlı yazıların səsləndiyi yazın ki oxuya verilişi efirdədir. Yenə də maraqlı bir yazı ilə. Bu dəfə sizə ədəbiyyat üzrə Nobel mükafatı almış Belarus yazısı Svetlana Alekseyeviçin məşhur Nobel nitqini səsləndirəcəyik. Dinləyin və dinlədin. Mən bu tribunada tək dayanmamışam. Mənim ətrafımda səslər var. Yüzlərlə səs. Onlar həmişə mənimlədir. Uşaqlığımdan bəri. Mən kətdə yaşamışam. Biz uşaqlar küçədə oynamağı xoşlayırdıq. Axşamlarsa skamyalar maqnit kimi bizi özünə çəkirdi. Necə deyərlər, yorğun nənələr evlərinin yanındakı bu skamyalarda otururdular. Onların heç birinin əri, atası, qardaşları yox idi. Müharibədən sonra kəndimizdə kişi olduğunu xatırlamıram. İkinci Dünya Müharibəsində hər dörd Belarusdan biri ya Belarus ön cəbhəsində, ya da partizan kimi həlak olmuşdu. Müharibədən sonra bizim uşaq dünyamız qadın dünyası idi. Hər şeydən çox yadımda o qalıb ki, qadınlar ölümdən yox, sevgidən danışardılar. Axırıncı gün sevdikləri insanlarla necə sağollaşmışdılar, onları necə gözləmişdilər və yenə də gözləyirdilər. Uzun illər keçmişdi, amma onlar gözləyirdilər. Qoy əlsiz, ayaqsız gəlsin, onu əllərim üstə gəzdirərəm. Əlsiz, ayaqsız. Deyəsən, mən sevginin nə olduğunu uşaq yaşlarımdan bilirəm. Flaubert deyirdi ki, o qələm adamıdır. Mən deyə bilərəm ki, qulaq adamıyam. Küçədə gedəndə qulağıma hansısa sözlər, ifadələr, nidalar dəyəndə həmişə düşünürəm. Bir gör nə qədər roman itib gedir, izi də qalmır. Zamanda, qaranlıqda insan həyatının bir hissəsi şifahidir. Onu ədəbiyyata qazandırmaq nəsib olmur bizə. Biz onu hələ qiymətləndirmirik, o bizi heyrətləndirmir hələ. Məni məhz o yaxalayıb əsirinə çevirdi. İnsan danışığını sevirəm, tək bir insan səsini sevirəm. Bu, mənim ən böyük eşqim və ehtirasımdır. Mənim bu tribunaya yolum 40 illik uzun bir yol olub. İnsandan insana, səsdən səsə. Deyə bilmərəm ki, həmişə qatlana bilmişəm. Dəfələrlə olub ki, insandan diksinmişəm və qorxmuşam. Heyrət və ikrah duymuşam. Eşitdiyimi unutmaq istəmişəm. Xəbərsiz olduğum zamanlara dönmək istəmişəm. Gözəl bir insan görməkdən sevinç duymağım da az olmayıb. Mən elə bir ölkədə yaşamışam ki, orada bizə uşaqlıqdan ölməyi öyrədiblər. Ölümü öyrədiblər. Bizə deyirdilər ki, insan özünü fəda etmək üçün, yanmaq üçün, qurban getmək üçün yaşayır. Silahlı insanı sevməyi öyrədirdilər. Başqa bir ölkədə böyüsəydim, bu yolu kesə bilməzdim. Şər amansızdır. Ona qarşı peyvəndin olmalıdır. Biz cəlladlar və qurbanlar arasında böyümüşük. Bəlkə də valideynlərimiz qorxu içində yaşayır, bizə hər şeyi yaxud heç nəyi demirdilər. Amma həyatımızın havası onunla zəhərlənmişdi. Şər bizi qara-qara izləyirdi. 5 kitab yazmışam. Amma mənə elə gəlir ki, onların hamısı bir kitabdır. Bir utopiyanın tarixi haqda kitab. Varlam Şalamov yazırdı. Mən insanlığın həqiqi yenilənməsi uğrunda nəhəng və uduzulmuş bir döyüşün iştirakçısı oldum. Mən bu döyüşü, onun qələbə və məğlubiyyətlər tarixini bərpa edirəm. Yer üzündə səmavi səltənət qurmaq istəyirmişlər. Cənnət, günəş şəhəri. Amma axırı nə oldu? Yerdə qan dənizi qaldı. Milyonlarla məhv edilmiş insan həyatı qaldı. Vaxt oldu, 20-ci yüzyılın heç bir ideologiyası kommunizmlə qiyaslanmaz oldu. Qərbli intellektuallar və bütün dünyanın insanlarını heç bir ideologiya onun qədər cəlb etmədi. Raymond Aron Rus inqilabını intellektuallar üçün tiryək adlandırırdı. Kommunizm ideyasının ən azı 2000 il yaşı var. Ona Platonda rast gəlirik, ideal doğru dövlət təlimində. Ona Aristofanda rast gəlirik, hər şeyin ümumi olacağı zaman haqda arzularında. Thomas More və Tommaso Campanella'da, daha sonra Saint-Simon'da, Fourier'də və Owen'də. Rus ruhunda elə bir şey var ki, bütün bu çirkabı reallığa çevirmək üçün cəhd göstərməyə vadar etdi. 20 il bundan qabaq biz Qırmızı İmperiyanı lənət və gözyaşı ilə yola saldıq. Bugün artıq yaxın tarixə tarixi təcrübə kimi sakitcə baxa bilərik. Bu ona görə vacibdir ki, sosializm haqda mübahisələr hələ də səngimir. Yeni nəsil yetişib, onların ayrı dünya görüşü var. Amma yenə də Marx və Lenin oxuyan gənclərin sayı az deyil. Rus şəhərlərində Stalin muzeyləri açırlar. Ona heykəllər qoyurlar. Qırmızı imperiya yoxdur, amma qırmızı insan qalır, davam edir. Atam bu yaxınlarda öldü. Sona qədər inadcıl kommunist idi. Partiya biletini qoruyub saxlayırdı. Savaq sözünü heç vaxt dilimə gətirə bilmərəm, yoxsa atamı da belə adlandırmalı olardım. Dırnaq arası doğmalarımı da, tanışlarımı da, dostlarımı da. Hamısı oradan gəlir, sosializmdən. Aralarında idealistlər az deyil, romantiklər az deyil. İndi onlara bir ad da qoyublar. Köləlik romantikləri, utopiya qulları. Onlar başqa cürdə yaşaya bilərdilər, amma sovet həyatı yaşadılar. Niyə? Bu suala uzun müddət cavab axtarmışam. Bu yaxınlara qədər SSR-i adlanan nəhəng bir ölkəni başdan başa gəzmişəm, minlərlə lent yazıları qeydə almışam. Belə olub sosializm, belə olub bizim həyatımız. Qalıqlardan,
tör töküntülərdən sosializmin ev tarixini, daxili tarixini toplamışam. Onun insan ruhunda necə yaşadığını toplamışam. Məni baxın, bu kiçik məkan maraqlandırır. İnsan, bir insan. Əslində hər şey orada baş verir. Müharibədən dərhal sonra Theodor Adorno silkələnmişdi. Asfensimdən sonra şeir yazmaq vəhşilikdir. Mənim müəllimim, adını bugün minnətdarlıqla çəkdiyim Alex Adamovic də hesab edirdi ki, 20-ci yüzyılın dəhşətləri haqda nəsr yazmaq kafirlikdir. Bu yerdə özündən nəsə uydurmaq olmaz, həqiqəti vermək lazımdır. Olduğu kimi, fövqəl ədəbiyyat tələb olunur, şahid danışmalıdır. Bu yerdə Nietzsche-nin də sözlərini xatırlamaq olar. Deyirdi ki, heç bir rəssam reallığa tab gətirməz. Məni həmişə narahat edib ki, həqiqət bir qəlbə, bir əqlə sığa bilmir. O bir növ doğranmış şəkildədir. O çoxdur və dünyaya səpələnib. Dostoyevski deyir ki, insanlıq özü haqqında ədəbiyyatda yazdığından daha çox şey bilir. Mən nə edirəm? Mən gündəlik hissləri, fikirləri, sözləri toplayıram. Öz zamanəmin həyatını toplayıram. Mənə qəlbin, ruhun tarixi maraqlıdır. Ruhun həyatı. Böyük tarixin buraxdıqlarını, yuxarıdan aşağı baxdıqlarını toplayıram. Buraxılmış tarixlə məşğulam. Az eşitməmişəm ki, bu ədəbiyyat deyil, sənəddir, dokumentdir. Bəs nədir bu gün ədəbiyyat? Bu suala kim cavab verər? Biz indi əvvəlkindən daha çevik yaşayırıq. Məzmun formaya sığmır. Onu sındırır və dəyişdirir. Hər şey öz həddini aşır. Musiqidə, rəsimdə, sənədli sözdə öz hədlərindən çıxır. Fakt və məna arasında sərhəd yoxdur. Biri digərinə qarışır. Şahidin də hissləri var. İnsan danışarkən yaradır. Heykəltaraş mərmərlə çarpışan kimi, o da zamanla çarpışır. O aktyor və yaradıcıdır. Məni kiçik insan maraqlandırır, kiçik böyük insan. Ona görə ki, kiçik insanı istirabları böyüdür. Kiçik insanın özü mənim kitablarımda öz tarixçəsini danışır, öz tarixçəsi ilə bircə böyük tarixdə. Başımıza gələnlər hələ dərk olunmayıb. Danışmaq lazımdır, əvvəlcə danışmaq. Biz bundan qorxuruq, hələ öz keçmişimizlə baş edə bilmirik. Dostoyevskinin Cinlər əsərində Şatov söhbətdən əvvəl Stavrogin deyir, biz iki varlıq hüdudsuz aləmdə üz-üzə gəlmişik, dünyada sonuncu dəfə. Saxlayın tonunuzu və insan səsi ilə danışın, heç olmasa bir dəfə insan səsi ilə. Mənim öz qəhrəmanlarımla söhbətlərim təxminən belə başlanır. Əlbəttə, insan öz zəmanəsindən çıxış edir, o boşluqdan danışa bilməz. Amma insanın qəlbinə yol tapmaq çətindir. Onu əsrin xurafatı, ehtiras və alınışları zibilləyib, televizor və qəzetlər zibilləyib.